Allah Azza və Cəllə bu dəvətin mərhələlərini dəvət olunanların halına uyğun mərhələlərə ayırır. Və bunlar deyir 3 mərhələdir. Birinci mərhələdə olan insanlar onlardır ki, onlara sadəcə hikmətlə dəvət eləyirsən, haqqı bəyan eləyirsən, dərhal onu qəbul edir. Əvvəl əməl etməməyin səbəbi sadəcə qəflət. Yəni insan qəflətdə olub, bilməyib, sən onu xatırladırsan hikmətlə və o dərhal bunu qəbul edir. Bu birinci qrup insanlar. Bunu yadınızda saxlayın. Dəvət olunanların halı. Dəvət olunanların halı 3 qrupdur. 3 haldır. Birinci hal odur ki, qəflət. İnsanlar qəflətdədir, amma xeyri qəbul etməyə meyillidir və sən onu hikmətlə tövsiyə eləyəndə, nəsihət eləyəndə, haqqı çatdıranda o bunu nə edir? Qəbul edir. İkinci növ insanlar isə odur ki, onlarda bir növ gecikmə var, bir növ qəflət var və bunlar deyir, hikmətlə yanaşı gözəl öyüd nəsihət də buna görə əlavətən eləyəsən. Birincisinə sadəcə bəyan eləyirdin, haqqı, batili. Dərhal əməl eləyirdin. İkinci qrup insanlar isə gərək gözəl bir şəkildə öyüd nəsihət də eləyəsən. Bax, gözəl bir şəkildə. Və bu da əmri, qadağanı bildirməklə yanaşı həm rəğbətləndirib, həm də çəkindirməyi özündə əhatə eləyir. Birincisi deyirsən ki, bax, bu haramdır, bu halaldır, bu əmirdir, bu qadağadır. Dərhal qəbul eləyir. İkincisinə deyəndə biraz gecikir. Əməli gecikdirir. Baxırsan ki, qəbul eləyir, iman eləyir, amma əməli gecikir. Sən ona artıq əlavətən muayizə eləməlisən ki, bax, bu xeyri eləsən, rəğbətləndirirsən. Yeri cənnətdir, mükafatdır, dünyada sabitlikdir, əminamanlıqdır, axirətdə də heç bir gözün görmədiyi, qulaqların eşitmədiyi, heç bir bəşərin ağlından keçmədiyi nemətlər artıq rəğbətləndirsən. Amma əməl etməsən, bu günahlara davam etsən, cəhənnəm, od, əzab, sıxıntı və s. Artıq burada nə elədin? Çatdırmaqla yanaşı öyüd nəsihət elədin. Xeyrə təşviq elədin, pislikdən çəkindirdin. Üçüncü isə odur ki, bax, sən ona hikmətlə baş sarırsan, muayizə də eləyirsən, faydası eləmir. Nədir? İnatkarlıq eləyir. Səndən dirəşir. Dirəşkənlik eləyir, inatkarlıq eləyir, inkar eləyir və bununla da gözəl bir şəkildə, yenə də bax, gözəl bir şəkildə nə eləyirsən? Mücadilə eləyirsən. Necə ki, Allah Azza və Cəllə Nəhl surəsi 125-ci ayədə buyurur ki, Udu ilə səbili rabbikə bil hikməti vəl məv'izətil həsənə və cədilhum billəti hiyə əhsən. İnsanları Rəbbinin yoluna hikmətlə, gözəl öyüd nəsihətlə dəvət et və onlarla ən gözəl tərzdə mübahisə et. Sadaladığımız mərhələ Qurandan götürülüb. İnsanları Rəbbinin yoluna hikmətlə, gözəl öyüd nəsihətlə dəvət et və onlarla ən gözəl tərzdə mübahisə et. Hikmətlə nə zaman olur? Birinci mərhələ. Qəbul edir, xeyri qəbul edir. Sadəcə ona çatdırmağın kifayət edir. Digərində isə çatdırırsan, amma görürsən gecikir də. Bu adam qəbul edir, amma görürsən yubadır. Buna öyüd nəsihət eləməlisən. Hansı ki, bizim insanların əksəriyyətinin halı budur. İkinci haldadılar. Öyüd nəsihət eləməlisən. Qorxutmalısan, rəğbətləndirməlisən. Az insanlar olur ki, dirəşir. Onlarla da gözəl bir şəkildə neysən? Mücadilə eləyirsən. Qulların deyir, qəlbləri bu gözəl öyüd nəsihətlərə nə qədər möhtacdırlar. Əslində insanlar buna möhtacdırlar və biz ətrafımızdakı insanlara, özümüzə baxanda bunun fərqinə varırıq. Ki, yəni insanlar necə ki, bax, yeməyə, içməyə möhtacdırlar. Ondan da şiddətli bir şəkildə bu gözəl öyüd nəsihətlərə ehtiyacları var. Amma bir məsələ var. Əgər deyir, etdiyin muizəyə, etdiyin tövsiyəyə özün əməl etməsən, digər qəlblər bunu deyir, qəbul etmir. Necə ki, deyir, İbnül Qayyim rahimehullah deyir ki, qəlblər elə yaradılıb ki, elə formalaşdırılıb ki, elminlə əməl etməyənin sözünü deyir, qəbul etmir və ondan faydalanmır. Bu deyir, bilirsiniz nəyə bənzəyir? Həkim xəstəyə dərman tövsiyə eləyir. Amma eyni zamanda o xəstəlik həkimin özündə də var. Həkim o dərmandan üz çevirib gedir. Və bu zaman deyir, xəstə o deyir, dərmanı deyir, qəbul eləyər, qəbul eləməz. Ki, həkimdə də olduğu halda bu xəstəlik, həkim özü qəbul eləmir, amma mənə deyir, qəbul elə. Söz də elədir, qəlblər də elədir. Qəlblər yəni qarşıda, ona görə yəni, məsələn, əgər insanlar bizim muizələrimizi, bizim öyüd nəsihətlərimizi qəbul etmirlərsə, faydalanmır, deməli, bunun bir tərəfi də bizə toxuna bilər. Yəni, elə günahı sadəcə dəvət olunanlarda axtarmalı deyilik. Ola bilər ki, biz özümüz nəyəsə əməl etmirik, düzgün əməl etmirik ki, bizim sözümüz təsirli olmur. Bu da ola bilər.
Qarşıdakı insan da ola bilər qəlbi xarab olsun, fəsad olsun. O başqa. Deyək ki, 100-dən 5-i belədir, 10-u belədir, 50-si belədir. 100-dən 100-ü də elədir. 100-dən 100-ü ola bilməz axı, bu artıq sənin özünü aldatmaq olar. Necə ola bilər ki, yəni sən ətrafındakı bütün insanlar fasid, xarab qəlbli insanlar oldu. Bir dənə sən təmiz oldun. Yox. Deməli, sənin sözün, nəsihətin, moizən təsir etmirsə heç kəsə. Deməli, səndə problem ola bilər. Səndə problem ola bilər. Amma məsəl üçün, sən tövsiyə etsən, nəsihət etsən, gözəl bir şəkildə, hikmətlə, moizə ilə 5 nəfər faydalanır, 10 nəfər üz çöndərib gedir. Ha, bu başqa məsələ. Amma yenə də o deməkdir, sən özünə arxamıyorsun. Bu da Allahın müvəffəqiyyətidir. Sən yenə, amma heç kim faydalanmırsa, artıq sən özündə də bir şey axtarmırsan. Məsəl üçün, o uşağına siqareti qadağan atalar kimi. Damağında siqaret 5 manat pul verir, get mənə oradan bu ən bahalı siqaretdən məsələn. Al, gətir. Ya gələndə uşaq verir, atası açır, qoyur cibinə, birinə damağına, çəkməyərsən ha siqaret, bu zərərli bir şeydir. Görməyim ha sən siqaret çəkən. Fayda verər o? Yox.